milletvekillerinin Azerbaycan cemiyetinde müxtəlif meselelerin değişmesine ihtiyaç var deyə bir açıklaması var. Görək nə açıklama var? İlk öncə dostlar biz bu videoya demək baxırıq, dinləyirik. Ondan sonra mən sizə elan edəcəm ki, tam başqa bir açıklaması da var. Aha. İndi dostlar, baxaq görə həqiqətən də cəmiyyətin dəyişməsində hansısa bir müzakirələrə, problemlərin həllinə ehtiyac var. Diqqətlə qulaq asağın Fazil Qazanfarovun çıxışına, sonra davam edərik. Xanım sədir, hörmətli millət vəkilləri. Tarix haqların və dövlətlərin qələbə və məqlubiyyətləri ilə zəngindir. Fikrimcə, qələbəni dövlət qazanır, onun çəkisini isə həmin dövrdə yaşayan xalq öz davranışları ilə ya artırır, ya da azaldır. Qarabağda böyük qələbəni Prezident İlham Əliyevin yüksək zəkası ilə yönətdiyi Azərbaycan dövləti qazandı. Ancaq bu qələbənin çəkisini gələcəkdə Azərbaycan cəmiyyətinin davranışları müəyyən edəcək. Son Balkan savaşlarında serflərin qələbə qazandığını gördük. Ancaq cəmiyyətin irrasional davranışları qələbəni böyük itkilərlə heçə endirdi. Ancaq xorvatlar əksinə qələbədən sonraki xorvat cəmiyyətinin davranışı hesabına, rasional addımları hesabına onu çox ciddi bir qazanca çevirə bildilər. İndi Azərbaycan cəmiyyətində müxtəlif məsələlərə baxışların dəyişməsinə çox ciddi ehtiyac var. Biz pozitiv şeylər çox gördük. Şəhid dəfinlərində, şəhid ailələrinə münasibətdə çoxlarının hədəfə götürdüyü Azərbaycanda icra hakimiyyət başçılarının, icra hakimiyyət qurumlarının çox böyük fədakarlığını gördük. Nəsimi, Sabunçu, Suraxanı, Yasamal, Səbayil, Abşeron icra hakimiyyət başçıları, rayonların əksəriyyətinin icra hakimiyyət başçıları bu prosesdə çox böyük bir fəallıq göstərdilər və bu prosesin Azərbaycan dövlətinin adına layiq həyata keçirməsini təmin elədilər. Baxın, bir şəhidimiz vardı, Nəcməddin, onun arzusu var idi ki, asfalt yol çəkilsin evlərindən kəndinə qədər 11 min manat şəhid puluna. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi həmən sabahsı günü onun arzusunu yerinə yetirdi və evindən məktəbə qədər o yolu çəkdi, dövlət adına edilən işdi. Və ötən dəfə biz burada bir məsələ qaldırdıq sahibkarların problemi ilə bağlı. Azər Qazın İstehsalat Birliyin baş direktoru zəng vurub həmən sahibkarın ünvanını soruşdu və onun sayğac məsələsini 5 kilometr aralıda onu həll elədi. Bu nə deməkdir? Dövlət adına edilən işlər bəs qələbənin həm də möhkəmlənməsi üçün edilən işlərdir. Ancaq bəzi məsələlər də var, məsələn, Akademik Mir Qasımov, Şuşinski, Qasımov, Toxçubaşov küçələrində, Nəsimi rayonunda bir məhəllənin həyatına bir katlavan qazıblar və orada sahibkarın, həyatına yaşayan vətəndaşların mülkiyyətini qanunsuz olaraq heç bir qiymətləndirmə aparmadan tikinti işi aparırlar. Və vətəndaşı hansısa bir formada narazı salma mexanizmləri də qələbiyə həm də müəyyən dərəcədə vətəndaş, indekslənmiş vətəndaşın ruhunu qırmağa xidmət edir. Ona görə də bu məsələlərdə biz xüsusi diqqətli olmalıyıq və qələbəni möhkəmlədəcək addımlar atmağa səy göstərməliyik. Əziz tamaşaçılar, dəyərli izləyicilər, baxdınız, dinlədiniz millət vəkili Fazil Qazanfarovun çıxışı. Orada döyüşən və şəhid olmuş əskərimizin bir arzusu vardı, o arzunun gerçəkləşdirilməsindən ötürü. Düzdür, əziyyəti olanlara təşəkkür, amma heç məncə ehtiyac yox idi ki, o hərbi qulluqçu, döyüşçümüz oradan şəhid olmamışdan qabaq bu arzunu dilə gətirə. Amma düşünürəm ki, iqtisadiyyatı yaxşı olan bizim ölkə kimi, yaxşı neft gəlirləri olan, iqtisadiyyatı yaxşı olan dövlətin bu arzu elə bir arzu deyildi. O zabitimiz, əskərimiz şəhid olmamışdan öncə tam başqa bir arzularla yaşaya bilərdi. Tam başqa bir arzusunu dilə gətirə bilərdi. Düz, yenə deyirəm, mən aşağılamıram, aidiyyət orqanlar əziyyət çəkdilər, o şəhidin cənazəsi oradan götürülənə qədər
nə arzu varsa həyata keçirdilər. Yəqin ki, məlum çıxış bilirsiniz. Deyir, bizim məktəbdən kiminsə evinə qədər yol şəhid pulu ilə, yəni aldığım şəhid pulu ilə. Əslində o vəsiyyətin, nəsiyyətin, arzunun özündə bir ürək dağlayan acı bir mənzərə var. O acı mənzərəni başa düşmək lazımdır. Davam edəcəm dəyərli tamaşaçılar. Siz yəqin ki videoya baxdınız, hansı dəyişikliklərə ehtiyac var və keçək Fazil Qəzənfəroğlunun bir açıqlamasına. Dostlar, hər kəsi bu mövzu ilə bağlı diskussiya, yəni fikir mübadiləsinə dəvət edirəm. Millət vəkili Fazil Mustafa deyir ki, narkotik istifadə edənlər müalicə olunaraq əskərliyə getməlidirlər. Sizcə bu düzgün yanaşmadır, yanlış yanaşmadır? Narkotik istifadə edənlər müalicə olunaraq, tutaq ki, hərəsinin əlində bir silah təhkim olunurlar. Sərhəddə, səngərə. Dostlar, indi təqdim etsin, rejissorumuz indi təqdim edir həmin videonu. Bu videoya da diqqətlə qulaq asaq, ondan sonra keçirik təhlilə. Buyurun, baxın. Hürmətli millət vəkilləri, təbii ki, tibbi müayinədən keçmə məsələsi çağırış komissiyaları tərəfindən gerçəkləşdirilir və burada yeni bir artıq qurumun yaradılmasından söhbət gedir. Nə baxımdan? Çünki yekun qərar verilmə məsələsi varsa, demək, ilkin qərarı da həmən çağırış komissiyaları verə bilirlər. Onsuz da onların bir səlahiyyəti var idi, əlavə tibbi müayinədən keçirmək üçün digər müəssisələrə bunu göndərə bilirdilər. İndi belə anlaşılır ki, yeni qurum rəy verməsə, çağırış komissiyaları hansısa bir qərar qəbul eləmə demək, imkanına sahib olmayacaq. Onlar 4 maddə üzrə bunu nəzərdə tuturlar. Amma mən hesab edirəm ki, bu şəffaflığın yaranmasında biraz suallar yaradacaq. Çünki məsuliyyətin böhətdən artıq bir neçə qurum arasında bölüşdürülməsi müəyyən problemləri də özü ilə gətirir. Bir qurum buna nəzarət eləyəndə, yəni çağırış qurumu, orada elə özündə şəffaflığın yaranması məsələsini təmin etmək mümkün olsa, burada neqativ halların da ortadan qaldırılması daha çox mümkündür. İndi, demək, ilkin müayinə keçən məhz çağırış komissiyaları, onlar həkimləri yığacaqlar. Bu həm də bir vəsait deməkdir. Yəni, bir qrup 15-20 həkimi ayrı-ayrı sahələr üzrə yığırlar, o keçdi komissiyadan. Amma orada hansısa bir narazılıq ya hansısa bir məsələ olanda, bunu sanki məhkəmə orqanı kimi, biz apellyasiya məhkəməsi kimi başqa bir quruma, demək, yuxarı instansiyanın, tibbi məhsəsinin qərarına tabi etdiririk. Biraz mənim fikrimcə burada biraz dolaşıqlıq yarana bilər və bu həm də qurumlar arası müəyyən problemlərin də yaranmasına gətirib çıxara bilər. O baxımdan da məsələ üzərində məncə bir qurum üzərində bunun həyata keçirilməsinin yollarını tapmaq daha məqsədə uyğun olar. Burada digər tərəfdən narkomanlığın erkən müəyyən olunması məsələsi də qoyulur. Adətə xarici ölkələrdə bu adam 18 yaşına tamam olanda hərbi xidmətə çağırılmaq üçün onu gəlib komissiya gətirmirlər. Onu 3 il öncə, 4 il öncə orta məktəbdə haradasa oxuduğu vaxtdan onun xəstəliyinin müəyyən olunmasını təmin edirlər və ona müalicə imkanı verirlər ki, 18 yaşdan sonra bunu hərbi xidmətə yararlı vəziyyətə mümkün dərəcədə gətirilsin, əgər xəstəliyi o müddətdə müalicə oluna bilirsə. Bizdə bu sistemi də dəyişməmiz lazım. Yəni ki, erkəndən bunun daha ciddi tibbi müayinəni təmin eləməyimiz vacibdir. Bir də bu narkomanlıqla bağlı da bunu icbari narkoloji müayinədən keçirdik. Amma bizdə axı bunun müalicə sistemi lazımı səviyyədə qurulmayıbdır və bunun da problemləri var. Müəyyən elədən adam narkotik vasitələr istifadə edir, hərbi xidmətə getmədi. Bundan nə oldu? Bunun müalicəsi məsələsi üzərində düşünmək lazımdır ki, o sistemi qurmalıyıq. Bizdə QT-lər, filanlar belə bir qurumlar yaradırlar, amma hələ ki, effektli müalicə sistemi yarada bilmirik. Ona görə də mən burada iki mərhələli prinsipin təmin olunmasının effekt verəcəyini düşünmürəm. Çünki bir qərar müəyyən olunmalıdır. Burada yekun tibbi müayinə demək, ilkin tibbi müayinə ilə bunun arasındakı
o ziddiyyəti necə ortadan qaldıracaq, o da müəyyən məndə problem yaradır. Çünki həmən komissiyalara tibbi müayinəni keçirən qurum tabi olmayacaqdı. Və burada ola bilsin ki, bir-birindən maraqlar toquşması baxımından bu əlverişli ola bilər. Amma mexanizmin özünün mürəkkəb olması hesab edirəm ki, bu şəffaflıqdan daha çox qurumlar arasında məsuliyyət bölgüsünün ziddiyyətli şəkildə paylaşılmasına gətirib çıxaracaqdır və yararsız şəxsin qanunsuz hərbi xidmətdən saxlanması məsələsi yaxud da yararsız şəxsin hərbi xidmətə göndərilməsi məsələsində ziddiyyətlər ortadan qalxmayacaqdır. Ona görə də bu məsələyə çox xahiş edərdim, Ziyafət müəllim yəni aydınlıq gətirərdi. Təşəkkür edirəm. Əziz izləyicilər, dəyərli tamaşaçılar, yəqin ki, baxdınız və sizə bu videoya baxandan sonra bir sual ünvanlayıram. Siz necə razılaşırsınızmı millət vəkili Fazil Mustafanın bu təklifi ilə? Bir daha xatırladıram. Yəni, çıxışın məqsədi budur ki, narkotik istifadə edənlər müalicə olunaraq əsgərliyə getməlidirlər. Narkotik istifadəçisi, narkotikdən müalicə alanlar, sağalanlar əskərliyə gedəndə sizcə əlində silah olmuş bir əskərin xətası, ciddi problemlər yaradacağı sizcə gözlənilir, yoxsa yox? Bir sözlə, razısınız, yoxsa hə, fikirlərinizi yazın. Əziz dostlar, dəyərli tamaşaçılar, yəqin ki, Elman Nəsirovun gözündə Paşinyanın